Tez-tez rast gəlinən, gündəlik həyata öz təsirini göstərən problem. Bu dəfəki mövzumuz baş ağrılarıdır. Baş ağrıları hansı fəsadlara yol aça bilər? Bu barədə sizə ətraflı məlumat verəcəyik. Milan Hospitalla sağlam yaşayın. Yaşamaq gözəldir. Sun tuvalet kağızlarının sponsorluğu ilə izləyirsiniz. Hər vaxtınız xeyir olsun, ayrı izləyiciləri. Yaşama gözəldir efirinə başlayır. Öncə sponsorumuzdan qısa bir xatırlatma eləyəcəm. Ardından müzakirəmizə başlayacağıq. Bugün həm baş ağrıları, eyni zamanda bir qədər də Parkinson xəstəliyi ilə danışacağıq. Çünki bilirsiniz, günlərimiz Parkinson xəstəliyi ilə mübarizə günləri kimi artıq qeyd olunur. Eyni zamanda Milan Hospitalda da bu kimi xəstəliklərin öhdəsindən cihazlar necə gəlir, müalicələr necə aparılır, doktorumuz birazdan özü deyəcək. Bilirsə, mütəxəssislərin fikrincə tualet kağızlarından istifadə edilməməsi və ya düzgün istifadə edilməməsi müxtəlif infeksiyon xəstəlikləri səbəb ola bilir. Tualet kağızının funksiyası yunduqdan sonra dərinin qurdulmasıdır. Ondan istifadə edilməməsi bakterial və göbələk mənşəli bir çox xəstəliklərin yaranma ehtimalını artırır. Xüsusilə uşaqlarda tez-tez təkrarlanan sidik yolu infeksiyaları ilə nəticələnə bilir. Buna görə də mütəxəssislər mütləq şəkildə tualet kağızlarından istifadəni tövsiyə edirlər. Doktorumuzu tanıyın, müzakirəmizə başlayaq. Həkim nevropatoloq Lalə Abdulova Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb, nevropatoloq ixtisasına yiyələnib. Dəfələrlə təkmilləşmə kurslarında iştirak edib, diplom və sertifikatlara layiq görülüb. 6 ilə yaxın Daxili İşlər Nazirliyinin hospitalında həkim nevropatoloq kimi çalışıb. Ardınca, özəl klinikaların birində fəaliyyətini davam etdirib. Hazırda Milan Hospitalda çalışır və cihazların köməyi ilə aparılan müalicə işi ilə məşğuldur. Doktor, hoş geldiniz. Her vaxtınız xeyir olsun. Çok sağ olun. Doktor, baş ağrılarını anons etdiyi tamaşaçılarımız için aslında baş ağrıları en basit yanaşdığımız ve o kadar da ciddi olarak kabul etmediğimiz bir əlamettir. Halbuki ciddi xəstəliklərin əlaməti olabilir ve aynı zamanda da bugün biz çalışacağız Parkinson'a da toxunaq. Çünkü Milan Hospitalda çok farklı müalicə üsulları var ve yaxşı neticeler alırlar cihazlarla doktorlarımız. Aynen. Buyurun. Baş ağrıları barəsində danışmaq istəyirəm. Ümumiyyətlə baş ağrıları büyük bir mövzudur. Bildiyimiz kimi baş ağrıların səbəbi çox ola bilər. Kili baş ağrıları var ki, bildiyimiz kimi gündəlik baş ağrılar ki, hansı ki qadınlarda adət halına kesilən, adət halına yaxınan baş ağrılar, migren tipli baş ağrılar var, künə tipli baş ağrılar var, xroniki baş ağrılar var. Bunlar birincili baş ağrılarına, ikincili baş ağrılarına travmadan sonra yaranan baş ağrıları var ki, hansı ki travma nəticəsində olan baş ağrıları var, xoş xəstəli şişlər nəticəsində ola bilər. Beyində kistə ola bilər, beyində hansı bir patologiyanın olması nəticəsində ola bilər. Yəni, bunlar ağır baş ağrılardır, ikinci dərəcəli. Yəni, insultdan sonraki baş ağrılar, arterial təzyiqin yüksək olması nəticəsində baş ağrıları var. Künə tipli baş ağrıları daha çox biz beylərimizdə rast gəlirik. Daimi olaraq alın nahiyəsində olan şiddətli ağrılardan, ümumiyyətlə baş ağrısı deyəndə, boyundan yuxarıya sayılan ağrıdır ki, buna baş ağrıları beyin nahiyəsində olan ağrılardır ki, ola bilər vitamin D-nin, hansı vitaminlərin çatışmaması nəticəsində beylərimizdə müayinə zamanı heç bir şey aşkar olunmur. Amma xəstə, pasiyent daimi olaraq xroniki baş ağrılarından şikayət eləyir. Buna bu ki, alkoqol içkilərdən çox istifadə eləyən beylərdə daha çox buna, Sona xanım, biz rast gəlirik ki, buna birincili baş ağrıları, migren tipli baş ağrıları hansıdır ki, uzun müddət daimi gündəlik baş ağrıları elə bil ki, nəbz şəklində baş ağrıları olur ki, xəstədir, elə bil beynim içidir, doktor zoqquldur, o adətən bir tərəfli baş ağrıları olur. Nadir hallarda olur ki, iki tərəfli migren tipli baş ağrıları olar. Deməli, bu zaman xəstənin gözündən yaş axır, şiddətli güclü ağrı olur, xəstə başını yuxarı qaldıra bilmir, həmin halda qaranlığa üstünlük, sakitçiliyə üstünlük verir və bu ağrı bir neçə gün davam eləyir. Müayinə zamanı heç bir şey ortalığa çıxmır. Qadınlarda daha çox bundan rastlaşırıq. Adət halından kesilən xanımlarda daha çox bu xroniki hala artıq keçir. Bunu düzgün müalicə et. Bu heç bir
müalicə demək olar ki, tabi olmur. Bu adət halından kesilən xanımlar daha çox bizə müraciət olunur ki, klimiks dövründə gələn xanımlar deyir, doktor, mən klimiksdan sonra artıq məndə bu migren tipli baş ağrıları xroniki hala keçib və mən bunun öhdəsindən gələ bilmirəm. Uzun müddətdə analgetiklardan istifadə edirəm. Heç bir nəticə əldə etmirəm. Bu cür baş ağrıları biz klinikamızda müasir aparatlar vasitəsilə ki, xüsusi aparatlarımız var ki, biz migreni müalicə edirik. Çox gözəl bir nəticələr əldə edə bilirik. Bunu qeyd edeyim. Sonra hansı tip baş ağrıları var? Migreni dediyim, künə baş ağrıları, beylərdə vitamin D-nin çatışmamazlığı, hansı vitaminlər. Baş ağrıları tək o demək deyil, başla bağlı, başda beyində patologiya olanda. Yəni, digər orqanlarda da patologiya olanda, onkoloji xəstəliklərin özləri də digər orqanizmdə haradasa bir onkologiya varsa, yəni isə patologiya, qan azlığı, anemiyalar var, autoimmun xəstəliklər və digər xəstəliklər varsa, bunların özləri də başa ağrılar verə bilirlər. Bunu qeyd edeyim. Doktor, adicə məsələn, həzm sisteminin özündə də problemlər yanında, bağırsaqlarda filan. Məsələn, biz depressiyalardan danışanda dəfələrlə demişik ki, bağırsaqlarda olan həzm sisteminin hər hansı bir problemləri varsa, bu özü də özünü özü də belə bir, depressiyalar kimi göstərir, baş ağrıları kimi göstərir. Əlbəttə ki, mədə bağırsaq sisteminin pozulmasında xəstələrdə daha çox nevroloji reaksiyalardan, mən deyəcəm, onu da qeyd eləmək istəyirəm ki, nevroloji xəstələrin daha çox agresivdir, panik ataklardır, depressiyalardır. Bu insanlarda mədə bağırsaq pozğunluğu daha çox rast gəlinir. Gedirlər, mədə bağırsaq sistemini yoxluyurlar, heç bir patologiya çıxmır, bu nevroloji əlamət olur. Əksi də ola bilir. Əksi, yəni bir-birinə əksi. Belə də ola bilər, hər iki cür ola bilər. Bunu qeyd edeyim. Doktor, mən istəyirəm bir qədər Parkinsondan danışaq. Çünki dünəndə Parkinsondan mübarizə günü kimi dünyada qeyd olunurdu. Və biz bilirik ki, sizin klinikanızda Parkinson xəstələrini müalicə eləmək üçün əlinizdə çox yaxşı cihazlarınız var. Bunlar yaxşı nəticə verir. Əlbəttə ki, Parkinson barəsində qısa məlumat verim ki, Parkinson xəstəliyi nədir? Beyində dopaminin çatışmamazlığı nəticəsində insanlarda başlayır əllərdə əsmə, sonra bu get-gedə xroniki bir hala keçir, digər ələ keçir, xəstənin hərəkətlərində məhdudiyyət, kilid vermələr, ağız suyunda axması, mimikanın itməsi, xəstənə gülməyi, ağlamağı bəlli olmur. Belə xəstələrdə artıq nitkində problem yaranır, udma aktında problem yaranır, hərəkətlərində məhdudiyyət yaranır. Bu Parkinsonun əlamətidir və bel əyilməyə, sonra sidik qaçırmalardır, qeyri şeylər ortalığa çıxmağa başlayır, xəstə yatağa qədər gətirib çıxarta bilir. Parkinson xəstəliyi demək olar ki, çox ağır bir xəstəlikdir, amma vaxtında düzgün müalicə edərsiniz. Elə xəstələrimiz var ki, Sona xanım, elə gözəl müalicə aparırlar bununla bağlı ki, 10 ilin Parkinson xəstəsi bilinmir ki, bu 10 ildir. Elə bilərsiniz ki, 1-2 ildir Parkinson xəstə. Amma bəzi xəstələr bizim yanımıza gəlir. Elə bil, haradasa artıq 15-2, məndə bir xəstə var idi. 3 ilin xəstəsidir. Baxdım, dedim, siz elə bil ki, 10 ilin Parkinson xəstəsidir ki, o qədər ağır fəsadlar verib ki. Parkinson xəstəliyi o demək deyil ki, tək beyində dopaminin çatışmamazlığı nəticəsində travmadan sonra da Parkinson, insult xəstələrindən, xəstəliklərinin birincili və ikincili Parkinson xəstəliyi var ki, əlamətlər ola bilər, amma xəstədə Parkinson yüngül dərəcəlidir. Bunun da qarşısı hərəkətlərində medikamentoz müalicədən çox insanlar istifadə eləyəndə, yəni medikamentoz deyəndə nəyi nəzərdə tuturam? Uzun müddət dərmandan istifadə eləyən insanlarda, psixotrop dərman istifadə eləyən insanların sonunda Parkinson xəstəliyinə gətirib çıxartar. Çünki mənim belə bir xəstəm var idi ki, uzun müddət panik ataktan, nevrozdan, depresiyadan müalicə alırdı. Xəstəyə çox yanlış bir müalicə ki, psixotrop dərmanlardan istifadə edib. Amma mən ona bu xəstə üçün deyərdim ki, Sona xanım, bu xəstə uzun müddətdir müalicə eləyir, 20 ildir. Amma qısa bir müddət ərzində 10 günün içində bizim klinikada mən deyərdim ki, ikincili Parkinson olduğu üçün xəstə qısa bir vaxtda özünü o durumdan çıxartdı. Yəni, Parkinsondan çox uzaqlaşdı hərəkətlərində, dərmanlarını başladıq azaltmağa. Ümumiyyətlə, VIP Milan Hospitalda müalicə
Parkinson xəstələri üçün, nəinki Parkinson panik ataqdır, depressiyadır, yuxusuzluqdur, insultlu xəstələrdir, miyasteniyadır, polineuropatiyadır. Bu xəstələr bizim klinikamızda aparatlar, xüsusi aparatlar var ki, onlarla biz müalicə aparırıq ki, o aparatlar yeganə bizim klinikamızdadır. Analoqu olmayan bir aparatlardır ki, xaricdən gəlib bu kimi nevroloji xəstəliklərlə mübarizə üçün çox gözəl nəticələr əldə edə bilirik. Məsələn, nitkində problem yaranan, insultdan sonra danışa bilməyən insanlar, travmadan sonra udma aktında yaranan problemlərdir, çeçəmə olur xəstələrdə. Bu kimi xəstəlikləri həmin aparatlar vasitəsilə çox gözəl nəticələr əldə edə bilirik. Bunu qeyd eləmək istəyirəm ki, Parkinsonla bağlı müalicələr bizdə dərman vasitəsilə deyil, günün bugünkü günü bizdə stasionar yatışda xəstələrimizdə biz dərmanları azaltmışıq, dozaları 1-2 gün yavaş-yavaş azaldırıq və aparatlara üstünlük veririk. Və şükürlər olsun ki, bugün bizim klinikamızda yatan xəstələr, müalicə alan xəstələrimiz, gedib gələn xəstələrimiz çox gözəl nəticələrdir. Doktor, o qədər yüngülləşmişəm. Hətta dərmanlardan belə bilirik ki, Parkinsonun içdiyi məlhəmlər qəbizlik yaranır. Bu qəbizlik yarandıqca da xəstələrdə başlayır əsmələr daha da çox çoxalmağa. Bunlar kompleks şəkildə bizim klinikamızda müalicə alırlar və şükürlər olsun ki, bu günləri çox gözəl nəticələr əldə edə bilmişik. Doktor, çox maraqlıdır ki, bu cihazların Parkinsonda verdiyi yaxşı nəticələr təbii olaraq hormonların öz-özünə bərpasına mı bağlıdır, yoxsa hüceyrələrin mi ölməsinin qarşısını alır? Yəni, hədəfi nədir cihazların? Cihazın hədəfi nədir? Sonu xanım, məsələn, gedəndə müayinə zamanı beyində ocaqlar çıxır. Bəli. Və bildiyimiz kimi açılmış bu ocaq glikotik ocaqlar deyilir ki, hər dəfə beyində açılan ocaqların çox sayılır. Yəni, artıq zədələnir o sahədir. Zədələnir beyin. Və bunların qarşısını bizim aparatımız, klinikamızda olan aparat, bu xüsusi aparat deyir ki, bu aparat vasitəsilə həmin ocaqların açılmasını və çapıqlaşmasında çox kömək eləyir və qarşısını alır. Məsələn, ən azından hansı dağınıq sklerozdan əziyyət çəkən xəstələr bilirik ki, onurğa beyində, onurğada açılan hər dəfə yeni ocaq bir əlilliyə, bir xəstədə hərəkətin məhdudiyyətinə həmin aparat vasitəsilə onların qarşısına alırıq. Çox gözəl nəticələr əldə edə bilirik. Bu aparatlar, yenə dedim, nevroloji xəstəliklərdə, yəni bu bir aparat deyil, iki aparatdır ki, xəstələr bizim klinikamıza gəldikdə yatış zamanı səhər birinci seans o aparatdan keçir, sonra ikinci. O ki, qaldı, hansı deyirik ki, beyindəki hormonlar dopamin çatışmamazlığı bildiyimiz kimi deyirlər ki, digər ölkələrdə, xarici ölkələrdə bunların beyninə aparat qoşulur. Mən bu demək istəməzdim, yenə bunu qeyd eləyəcəm ki, bunun əleyhinəyəm. Çünki onsuz da o aparatla yanaşı xəstə dərman içəcək, öz dərmanından qalmayacaq. Sadəcə özünü pult kimi regulirovka idarə edəcək. Amma biz bunu, bizim aparatımız var ki, o da bir digər aparatdır ki, beyindəki hormonu bərpa etmək üçün, dopamini toparlamaq üçün həmən aparat vasitəsilə beyində öz funksiyasını yerinə yetirir, beyində dopamin toparlanmağa başlayır. Ona görə də Parkinson xəstələrində gözəl bir nəticələr əldə edə bilirik. Doktor, məsələn, bir Parkinsonla əziyyət çəkən insan sizə müraciət edəndə aşkar elədiniz ki, yəni bu mərhələdir, artıq addımlarınız bəllidir. Bu təqdim, məsələn, sizin klinikanızda qalması üçün nə qədər vaxt tələb eləyir? Ya da, məsələn, ev tapşırıqları verilirmi? Yəni, bir Parkinsonla əziyyət çəkən insan həyatına bundan sonra necə davam eləyir? Baxır, xəstəliyin neçənci dərəcəsindədir, stadiyasından asılıdır ki, birincilidir, ikincili. Bu get-gedə bilirik ki, Parkinson xəstəliyi artır və biz bunun qabağını alırıq ki, irəli getməsin. O baxır, 10 gündə ola bilər, bir həftədə ola bilər, 15 gündə ola bilər. O xəstənin durumunun əsas odur ki, Sona xanım, biz gözəl bir nəticə əldə edə bilirik. Yəni, deməli, vəziyyətinə görə fərdi olaraq bu dəyərləndirilir. Çünki ola bilər, ekran qarşısında bizi izləyən insanlar olsun və düşünsünlər ki, müraciət eləyəcəyik, orada nə qədər qalacaq. Həmişə mən bunu doktorlarımızdan soruşuram. Həm də bu ona görədir ki, qonşunuza baxıb özünüzə diaqnoz qoymayasınız və yolunuzu seçməyəsiniz. Çünki qonşunun problemi, qonşunun əziyyət çəkdiyi vəziyyət tam fərqlidir. Orqanizmlər eyni deyil, yanaşı xəstəliklər eyni deyil. Ola bilər ki, məsələn, bir insanın Parkinsonla yanaşı şəkərli diabeti də olsun, fərqli bir sistem xəstəliyi də olsun. Yəni, bunlar yanaşı gedərsə, doktorlarımızın hədəfi də dəyişir, müalicə metodu da dəyişir. Bunlar çox fərqli şeylərdir. Ona görə heç kəsin dərmanından istifadə
istifadə etməyin, dozalarınızı artırıb azaltmayın. Mən Parkinson xəstəyində istəyirəm doktorumuz bunu da vurğulasın ki, bəzən görürsünüz doktor tutalım, deyir ki, tabletin yarısını içəcəksiniz. Adam baxır ki, bir qədər yaxşı olub, dəyişilib vəziyyəti. Başlayır onu bütöv tabletdən içməyə və bu sizin vəziyyətinizi yaxşıya deyil də pisə doğru dəyişir. Bunu biləsiniz. Mən bunu da qeyd eləmək istəyirəm, gözəl vurğulardınız. Çünki adaptasiya eləyir, bir dərmanı uzun müddət eyni miqdarda içəndə xəstə adaptasiya eləyir, əsməsi başlayır yenə artmağa, artıq dərman təsir eləmir. Onu udarla, dözeylə, yüksək dozayla xəstə başlayır içməyə. Xəstə gedir, hədəf deyir, uca artıq görür ki, bunu belə içəndə yaxşı olur. Artıq bir tabletkadan başlayır içməyə. Sonra görür, artıq bir müddətdən sonra artıq deyir, bu da təsir eləmir. Bir tabletka, bunlar saatla içir bu xəstələr. O saatı artırır 2 saata. 2 saatdan 1 saata xəstənin artıq saatı da artır, xəstənin daxili orqanları da sıradan çıxır və xəstə bununla da məhv olur. Yəni, həyat tərzi də dəyişir, xəstə artıq əlini həyatdan üzür və agresivləşir xəstəlik, çünki özünü çox agresiv bir üzə verir və bu xəstəyə bizə də sonra çətin olur ki, bu xəstəni dərmandan uzaqlaşdı. Düzdür, hərçənd ki, buna baxmayaraq bu xəstəlikdən, biz dərmanlardan xəstəni bizə çətin olsa da uzaqlaşdırır. Və dozanı yenidən aşağı salırıq və tezdən bədəndə bərpa. Necə salırıq? Çünki aparat bir yandan bizə dəstəkdi dərmanı bədəndən azaltmaq üçün. Çox gözəl elə nəticələr əldə edirik. Deməli, cihazın dəstəyini alaraq, o bir yandan fizioloji olaraq bərpasına kömək elədiyi halda biz artıq kimyəvi dozaları geriyə doğru çəkirik. Bu çox önəmli bir şeydir. Çünki bugün biz kimyəvi dərmanlardan danışanda bunu həmişə doktorlarımız özləri də açıq-açıq etiraf eləyirlər ki, kimyəvi dərmanların bacara biləcəyi o hədəf bir yerə qədərdir. Məyyən xəstəliklər var ki, yəni doktorlar özləri də qəbul edir ki, yəni görəcəyimiz iş bura qədər idi. Yəni bizim protokollarımız, göstərişlərimiz bura qədər idi. Yəni bacardığımız budur. Bundan o tərəfə bizim əlimizdə deyil. Amma bugün şükürlər olsun, ölkəmizdə fərqli klinikalarda fərqli müalicə metodları seçilir ki, onların arasında Milan Hospitalda öz cihaz müalicələri ilə məşhurdur. Əslində bu fizioterapiya deyil də elə birbaşa müalicənin özüdür. Bugün onlar dünyada məşhur olan tibbdə yeniliklər özünü göstərən cihazların nəticələrindən istifadə eləməyə başlayıblar və doktorlarımız deyir ki, hətta bəzən gözləmirik ki, müəyyən xəstəliklərdə biz o dərəcə irəliləyişləri ala bilərik. Amma deyir, pasiyentlərimizin üzərində görürük ki, yox, sən demə cihazların həqiqətən də bacardıqları qat-qat çox imiş. Və həm də kimyəvi dərmanların azaldılması bir yandan insanlara müsbət təsir göstərir ki, orqanizmlərini əlavə yan təsirlərdən qorumuş olurlar. Amma cihaz təbii prosesləri, belə deyək, təbii orqanizmimizin fizioloji quruluşunu özünə qaytardığı üçün biz ondan heç bir yan təsir almadan müalicə almış oluruq. Ətraflı məlumat əldə etmək istəyən tamaşaçılarımız üçün ekranda nömrələr var. Həmin nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiz. Ödənişlərlə bağlı öncədən onu vurğulayım ki, Milan Hospital VIP hospitaldır. Burada qalada bilərsiz. Eyni zamanda, məsələn, bölgələrdən gələn tamaşaçılarımız, pasiyentlər üçün çətin olur ki, onlar qalmaq üçün yer də axtarırlar. Çünki bilirsiniz, burada cihazların vasitəsilə müalicələr aparıldığı üçün ola bilərsiz 5 gün, 10 gün, 8 gün, 15 gün. Yəni, bu sizin xəstəliyinizə hədəflənmiş müalicə metodu olaraq fərqli ola bilir bu günlər. Qalmalı ola bilərsiz paytaxtda, Bakıda qalmalı olasınız. O zaman Milan Hospitalda qalaraq da müalicə ala bilərsiniz. Bəzən övladı çalışan insanlarda bu çox çətin olur, çünki övladlar onlara baxa bilmir, qayğısına qala bilmir. Yenə də Milan Hospital həmin insanların əlindən tutur belə məqamlarda. Biz bugün nədən danışdıq? Baş ağrıları və Parkinson xəstəliyi, baş ağrılarının da müxtəlif variantları var ki, müxtəlif növləri var ki, insanlar bunlardan əziyyət çəkirlər və Milan Hospitalda cihazların kömək ilə həmin ağrıları da azalda bilərsiniz və hansı xəstəliklərə bağlıdır, nə səbəbli ortaya çıxıb o baş ağrıları bunları da dəqiqləşdirmək zamanında çox önəmlidir. Çünki bəzən bunlar bayaq vurğuladıq, bunu təkrar-təkrar ona görə deyirəm ki, biz baş ağrılarına heç vaxt ciddi bir əlamət kimi yanaşmırıq. Ən çox da doktorlarımızın vurğuladığı təhlükəli baş ağrıları heç vaxt olmayıb, birdən-birə ortaya çıxan baş ağrılarıdır ki, Lalə xanım bu barədə tez-tez danışır. Məsələn, deyir ki, beynə qan sızmalar öncəsində belə şiddətli ildırım çaxması tipində baş ağrılar meydana çıxa bilir. Məsələn, heç vaxt başınız ağrımırdı, baxırsınız son dövrlər qəribə baş ağrıları sizdə özünü göstərir. Bunlar çox təhlükəli ola bilər. Bax, bu baş ağrılarına xüsusi olaraq diqqət etmək lazımdır. Və Parkinsonda
dünyanın hal-hazırda qarşısında nisbətən artıq aciz qaldığı bir xəstəlikdir, amma hətta deyirlər yeni tabletlər filan üzərində də işlənir. Ola bilər ki, yaxın gələcəkdə Parkinson xəstələrinə artıq sevindirici xəbərlər verilsin bununla bağlı, amma Milan Hospital bunu bugün özündə topladığı cihazlar vasitəsilə nail olur. Müraciət etmək istəyən tamaşaçılarımız Lalə xanıma Milan Hospitala müraciət edə bilərlər. Biz səhv proqramımızı yekunlaşdırırıq. Özünüzə yaxşı baxın. Doktor, təşəkkür edirik. Çox sağ olun. Gəldiyiniz üçün gün ərzində də sizə işinizdə uğurlar arz edirik. Bizə isə ayrılan zaman yekunlaşır. Özünüzə yaxşı baxın. Yaşamaq gözəldir. Sun tualet kağızlarının sponsorluğu ilə izlədiniz.